Salam, hər vaxt o seyir, gözəl Hüseyin TV izləyicilər. Mən Maksud Mahmudov, yenə də sizin qarşınızdayım. Deməli, artıq ayın 30-udur. Bu günləri bir məsələyə toxunmaq istəyirəm. Doğrudan da birdən-birə beynimə verdi. Dedim, əzizlərimlə məsləhətləşim. Hamımız gördük ki, bu İlham Əliyev 5 torpağı alanda, 5 torpağı alanda. Sağ olsun, əvvəla Allah qəni-qəni rəhmət eləsin bizim qanları hesabına bu 5 rayonu alan şəhidlərimizə, Allah yaralılarımıza şəfa versin. Bugünkü gün orada qalıb qulluq eləyənlər də sağ salamat evlərinə çatsın. Hamımız gördük ki, İlham Əliyev bu rayonları alandan sonra doğrudan da tək özü getdi rayonlara, Füzuliyyə, Cəbrayla, bütün bu rayonlara və ən əsası Uşa ilə Ağdamın məscidinə. Xanımı ilə getdi. 27 il yolunu gözlədiyimiz, yolunu gözlədiyi həmin məscidin Quranını apardı, ora qoydu. Bu doğrudan da böyük bir sevincdir. Bu doğrudan da böyük hər bir ürəyi Qarabağla, ürəyi Azərbaycanla, ürəyi Quranla döyünənlər üçün böyük bir hədiyədir. Yəqin ki, indi mən bir şeyə toxunacağım. Vallahi mənə təqdir yazmayın. Diz deyirəm də. Buradan üzümü tuturam İlham Əliyevə. İlham Əliyev, sağ ol. O məsciddər o Quranın yolunu gözləyirdi. Yaxşı, siz getdiniz bir dövlət başçısı kimi. Axı, həmin məscidlərə Allah şükür Paşazadə bir Qafqaz müsəlmanların idarəsi kimi adını Allaha çıxdıq. Bu, ora şükür getməli idi. Sizin böyrünüzdə olmalı idi. Biz yenə onu görmədik. Deməli, mən belə bir özüm qənaətə gəldim ki, Allah Taalaya qurban olum. Allahın işinə bax ki, mundar adamları öz rüzgahına qəbul eləmir. Belə götürək də, elə bilək ki, həmin azad edildiyi torpaqlarımız balaca bir körpə baladır, təzə dünyaya gəlib. Bu şərəfsiz ermənilərin əlindən çıxdı, özümüzə gəldi. Deyir, uşaq bir mələk kimi bir şeydir də, haram çikli götürmür. Məcid də şeyhi götürmədi. İlham Əliyev, bu deməkdə məqsədim, rüyrətdə elə bu şeytan şükürü, nə poxa dərmandır. Elə özün gəl otur da, Qafqaz müsəlmanları idarəsinin böyüyü. Dəxil nədir? Həm prezident ol, həm bunu ol da. Mən deməkdə məqsədim budur ki, İlham Əliyev, axı bütün müsəlmanlar baxırlar. Nə oldu? Bu şərəfsiz bir qeyrət heç bir yaslara getmədi. Bir 41-45-də Həzəslanovumuz SSR-nin vaxtında faşizm döyüşəndə rəhmətə getdi generalımız. Bir də indi Polad Həşimovumuz. Bu şeyx şərəfsiz orada gedmədi. O niyə saxlamısan orada? Maketdir. O Şəkunov var, elə ona aiddir o sehirli xalat. Mən filan əsrin şeyx üslamı, oğra şükür. Bəlkə bunu bir maket kimi saxlamısınız? Ayıbdir, vallah ayıbdir. Çünki bütün dünya müsəlmanları doğrudan da o ləzzət elədi. Hamısı baxırdı. Türkiyə kanalları onu dəfələrlə göstərdi, Rusiyada göstərdilər, Ukraynada göstərdilər. Sizin Quranı aparıb, ayaqlarını məscidə girib ora qoymağınızı hamı baxırdı. Bizim bu oğra şükür hardaydı? Bax, ona görə deyirəm, İlham Əliyev. Elə bir dəfəlik keç oldu, həm də Qafqaz Müsəlmanlar İdarəsinin böyüyü, həm də prezident. Əgər ikinci kərəm deyirəm, bu oğra şükür bir poxa dərman deyilsə, nə var onu orada saxlamısan? Ramiz Mehdiyevi necə yola salmadı onu? Bir təhərəyə dayı gücdən yola saldı. Nə yapışmışdı Preslonun vəsvənin kılçasından. Elə qopartdın, atdın ki, bu oğra şükür də qopardı atkinən ki, əgər bu şərəfsiz girib o məsidlərdə əzan demədisə, bunu nə uçusturmusan orada ye? Onun üçün vaxtı gəlib çatıb da. Yenə sağ olsun, bizim o xanəndə var, getdi orada ilk dəfə Ağdamdakı Mənsum İvanov nədir, Qarabağ şikəsəsini oxudu, sağ olsun. Elə lütfu ona eləyirdin, elə şeyx də. Gülməlidir İlham Əliyev.
Vaxtı çatıb uje köhnə qurtların Azərbaycandan dalından təpi vurmaq onun. İnşallah o gün olsun ki, yaxşı bir halal şeyh seçinə kimi bütün Xocalımıza, Xankəndimizə, Xocavəndimizə, Ağdərəmizə, Kəlbəcərimizə, Laçınımıza, bütün rayonlara özün gedib, Quranı qoyasan, bir halalını da gətirib, bizim Şeyx Üslam eləyəsən ki, bu şərəfsizlərdən bizim Azərbaycan xalqını təmiz qutarasan. Belə mundarlardan. Sağ olun, izləyicilər.